Bak bu gördüğümüz bina Heydər Əliyev 41'dir. Bugünkü gündə Heydər Əliyev bina Heydər Əliyev 41'in arkasında bak bu günlərin vəziyyət budur. Kanalizasiya daşıb verir ağaçların dibinə, çirkab, iğrənc bir vəziyyət. Bu günlərin Azərsuyu müdürü deyə bilər ki, daşımır. Bax, suyun baxımına baxın. Bugünkü gündə budur vəziyyət. Bu kanalizasiya buradan daşır. O birisi kanalizasiya dolup verip bu kanalizasiyaya. Burada da bəllidir. Bu kanalizasiyanın daşması görürsünüz, bak asfaltı da çöktürür. Səkiləri berbat vəziyyətə gətirir. Bak bu da içi doldu suyla. Bu bina Heydər Əliyev 41'dir. Bu Azərsuyu rəhbəri hara baxır? Niyə bu isti otağından çölə çıxıb ərazisini gəzmir ki, harda nə var, nə yox bilmir. Yeri rahatdır ona görə. Yəni bu çirkabları görmür, görməzdən gəlir və ona maraqlı da deyil. Yayda sularda problem olur. Sular yay vaxtı ünvanlara düzgün qalxmır. Təzyiq olmur. Qışda da ki budur. Fasadlar budur. Hər bir şey göz qabağındadır. Buradan Azərsuyu rəhbərinə müraciət edirəm. Və bildirirəm ki, isti otağından çıx, ərazini gəz. Bu Mingəçevir gözəl nur şəhərdir, təmiz şəhərdir. Buranı bu günə qoyma.